Azərbaycan futbolunda adı 4 dəfə dəyişmiş yeganə peşəkar klub Şamaxı FK-da konkret dələbəylikdir. Bir neçə əvvəl Keçliyev FK-nın Şamaxıya çevrilməsi nəhayət qədim Şirvanşah paytaxtında da peşəkar futbol olacaq düşüncəsi ilə bizi nə qədər sevindirmişdisə, indi həmin Şamaxı FK ətrafında davam edən müamma bir o qədər narahatlıq doğurur. Bütün klub da yeni mövsümə hazırlaşdığı vaxtda Şamaxı hələ də Germənlikdən çıxa bilmir. Komandanın rəhbər heyətinin adı hələ ki yalnız mediaya çəkilir. Kimin, konkret hansı vəzifəyə tutduğu bilinmir, rəsmi təqdimat filanda olmayıb. Yalnız Camran İsmayilov kimi bu sahədə bacarılı şahsın uzun illər sonra böyük futbola qayıtmasına sevinmək olar. Müqavilə üzrə klubun baş məşqsi köhnə rəhbərliyin Zaur Axundovun komandasından qalan yeganə şəxs Rüstəm Əliyevdir, amma Şamaxıyevqanın yeni mövsümə hələ lazımi məhkəkə kateqoriyası olmayan Cabit Hüseynov hazırlayır. Yəni tam bir xaos. 4 dəfə əl dəyişmiş Şamaxıda heç vaxt təhvil-təslim prosesi bu dərəcədə qeyri-müəyyənliklə müşahidə olunmayıb. Klubun əsası 1997-ci ildə Xəzər Universitetinin rektoru Hamlet İsxanlı tərəfindən Universitet komandas kimi qoyulub. 2-ci həvəskar liqasında 1999-cu ildən 2004-cü ilə qədər isə yüksək liqada çıxış edib. Tanınmış alimimiz olan Hamid İsxanlı elmi-pedaqoji fəaliyyəti ilə əlaqədar Xəzər Universiteti futbol klubunun idarəçiliyini qardaşı İsxan İsxanlıya həvalə etmişdi. O da universitetin idman müəllimliyindən klubun rəisinə qədər yüksəlmiş Ali Əliyevlə birlikdə Bu idarəçiliyi həyata keçirirdi. Xəzər Universitetinin bu rəhbərliyin dövründə ən böyük uğuru UEFA İntertoto Kubokunda oynaması və texniki qələbə sayəsində bir mərhələ adlaması oldu. 2004-cü ilin yayında Azərbaycanda başlayan futbol bumu Xəzər Universitetini də cəngin aldı və universitet komandası Bank klubuna çevrildi. Klub bütün hüquqları ilə Beynəlxalq Bankın o vaxtki prezidenti, o zaman quruncun qəbzəsi də kəsən Cahangir Haciyevin ixtiyarına keçdi. Amaç Cahangir Haciyev tezliklə klubun fəxri prezidenti oldu. Prezident postuna isə Bolqaristandan dəvət edilmiş futbol funksioneri Georgi Nikolov təyin olundu. Təyinatla klub prezidenti Azərbaycan futbolunda bir yenilik olsa da özünü doğrultdu. İşni bilən, intellektual və çirkli işlərə bulaşmayan Georgi Nikolov Cahangir Haciyevin etimadını tezliklə doğrultdu və 9 il Inter futbol klubunun əsas idarəçisi oldu. Klubun tarixində ən uğurlu dövr də məhz bu illər oldu. 2 Azərbaycan çempionluğu, 2 gümüş, 2 dəfələb bürünc medalları EMDB ölkələrinin çempionlar arasında keçirildən birlik kuboku. Azərbaycan kubokunda isə 3 final. Sonradan biləhə bank qalma qalını görə Cahangir Haciyevin qələmi qırlanda Zərbə kluba, eləcə də Giorgi Nikolova dəyildi və Azərbaycan karyerasının son aylarını bolqarsanlı funksiyana təxminən evdustağı kimi keçirdi. Ondan sonra klubda müşahidə şurası yaradıldı və Rəşad Qasımov bu quruma sədrlik seçildi. Lakin bank sektorundan gələn Qasımovun futbol sahəsində fəaliyyəti uzun sürmədi. 2017-ci ilin oktyabrında klubun adı və rəhbəri növbəti dəfə dəyişdi. Əvvəlki illərdə birincil dəfə cəhd edən AFFA nəhayət məqsədinə çatdı və klub Keçlər FK adını daşımağa başladı. Müsahidə şurasının sədrliyini isə Futsal Federasiyasının prezidenti həm də AFFA icra komitəsinin üzvü Zaur Axundov gətirildi. İddialı və orsuzluğu qəbul etməyən Zaur Axundov 5 illik fəaliyyət dövründə yaxşı iz qoya bildi. O vaxta qədər 4 dəfə Azərbaycan kubokunun finalında oynayıb hamısında udan klub Axundovun rəhbərliyi dövründə 2 dəfə bu mükafatəyə sahib çıxdı. 2019-2020 il mövsümündə isə çempionatın bürünc medallarını qazandı. Media Zaur Axundovun sərt üzünə əksər hallarda tənqidi yanaşsa da, bu sərtlik Azərbaycan futbolu adına tarixi bir məsələdə böyük rol oynadı. Məs ilk dəfə Axundovun sayəsində 2017-ci ilin noyabrında Azərbaycan futbolunda danışılmış oyunların üstü açıldı futbolçu da daxil bir neçə nəfər ömürlük futboldan kənarlaşdırıldı. Bir klub prezidentinin öz komandasına baş verən bu cür qara işləri, cinayəti öz imicindən çəkinmədən, örtbasdır etməməsi əksinə aşkara çıxaran ilk şəxs olması həqiqətən də təqdirəlayiqdir. Əksərət keçənlərin AFFA-nın klubu kimi tanıyırdı. Maliyyəni isə əsasən Zahir Axundov öz şəxsi biznesindən qazancı hesabına təmin edirdi. Azərbaycan futbolunun başında dayananlar Axundova bütün bunlara görə başqa cür sağ ol dedi. 2022-ci ilin martında adını 4-cü dəfə dəyişərək Keçlədən Şamaxı FK-ya çevrilən klub 3 ay sonra Zaur Axundovun idarəçiliyindən alındı. Heç Axundovun öz biznesindən kluba xərclədiyi milyon manata yaxın vəsait də geri qaytarılmadı. Beləcə Azərbaycan futbolundan öz pulunu xərcləyən adamlardan biri də futboldan sakitcə yola salındı. İndi isə Şamaxı FK ortada qalıb. Komandanın tanınmış vəkil, AFFA-nın lisenziyalaşdırma komissiyasının keçmiş əməkdaşı İlçin Usuba tapşırıldığı bildirilir. Təkcə hələ rəsmi təqdimat olmadığından kimin kim olduğunu müəyyənləşdirmək çətindir. Ümid edərək ki, Şamaxı İcra Hakimiyyətinin başçısı Tahir Məmmədov da ciddi nəzarət edəcək klub 5-ni dəfə ad dəyişmədən uzunömrülü fəaliyyət göstərəcək. Şamaxı batdı ifadəsi bir dəfə dağıdıcı zəlzələyə görə tarixə çüb. Təki futbolda Şamaxı batmasın. İlkin fikirlətoğlu xüsusilə olaraq Sportinfo.az saytı üçün